Salam əziz dostlar, mən sizi Kambocanın paytaxtı Phnom Penh şəhərindən salamlayıram. Bugün bir fərqli məkana gəlmişəm, çox təsirli bir məkandır. Bu hal-hazırda dayandığım yer genosid mərkəzi deyilən, Kambocada Phnom Penh genosid mərkəzi deyilən bir yerdir adlanır. Bura nədir? Burada 1975-79-cu illərdə deməli, Pol Pot adlı bir diktator, siyasi xadim yaşam hakimiyyətdə olmuşdu ki, həmin dövrdə ona tabi olmayan, onun ona itaat etməyən, rejiminə tabi olmayan insanları, günahsız insanları kütləvi şəkildə qətlə yetirmişdi. S21 adlı bir həbsxana var. Həmin həbsxanada onlara ağır işgəncə vermişdi. Amma bu hissə isə Killing Field adlanır. Yəni qətl məkanı. Yəni gətirib həmin insanları burada qətl etmişdi. Burada 17 min insanı qətlə yetirmişlər. Və həmin insanların burada qazıntı işləri aparılmış və onların kəllələri, deməli skelet sümükləri çıxarılmışdı. Və bax həmin burada insan kəllələri qorunub saxlanır və insanlara nümayiş edilir. Mən də buradan girişdən bir gül aldım və belə bir şama bənzən bir şey aldım. Mən həmin o qurbanların xatirəsinə bu gülü ora qoyacağım. İndi mən yaxınlaşıram həmin o mərkəzə. Bax, gördüyünüz kimi burada insan sümükləri, insan kəllələri saxlanan, bax belə bir fikir verin. Bax, neçə qat bir yerdir. Bax, burada demək olar ki, çoxlu sayda insan kəllələri, insan sümükləri. Bax, burada qazıntı işləri nəticəsində tapılmışdır. Yəni, dəhşətdir. Ərazini sizə qısa da olsa tanıtmaq istəyirəm. Məni ən çox təsirləndirən, deməli, burada bir də şey, bir ağac var. Mən o ağaca yaxınlaşıram. Bax, qətl mərkəzi, qətl olunan insanlar həmin bu məkanda qətl edilmişdi. Bax, insanları gətirib bu ərazilərdə qətl etmişlər. Ki, verin, indi həmin yeri, bax, bu əraziyə daxil olmamaq üçün, yəni hər yerə ayaq basmamaq üçün o qurbanların ruhuna hörmət olaraq xüsusi yer ayrılmışdı. Turistlər o yerlərlə hərəkət edir. Ki, bax, bu ərazilərdə, gördünüz, bu ərazilərdə insanları qətlə yetirmişlər amansızcasına. Və məni təsirləndirən əsas, deməli, bax, həmin bu ağaca diqqətlə baxın. Və burada belə bir yazı var. Fikir verin, nə deyir? Burada çoxlu sayda qəbirlər var, insan sümükləri var. Bax, gördüyünüz kimi bunlar qazıntı nəticəsində tapılmış. Deməli, fikir verirəm, məktəbliləri, məktəb şagirdlərini bura gətirirlər və onlar gəzib bura barəsində məlumatlandırılır xüsusi bələdçilər vasitəsilə. Bax, fikir verirsiniz, buradakı çalalara fikir verin, boşluqlar. Bura kütləvi qəbirsanlıqdır. İnsanları qətl edib, çuxurlar qazıb, həmin çuxurlara topa-topa insanları bastırdılar. Fikir verin. Bax, hər bir yer buralar kütləvi məzarlıqlar olub. Sonradan qazıntı nəticəsində onları qazıb çıxardıqlar. Bax, belə, mən sizə bir açıq şəkildə nümayiş etdirilən bir qəbir də göstərəcəm. Nümunə olaraq.
Əlbəttə ki, bu kimi şeyləri çəkmək də təsirlidir, bunlara baxmaq da təsirlidir. Hər hansı bir zalim diktatorun, siyasi xadimin deməli öz məqsədi üçün istifadə etdiyi bir vəziyyət. Baxın, burada bir qəbir açıq formada göstərilir. Oldu əziz dostlar, hələlik bu qədər. Mən sizə buradan sonra davam edib S21 həbsxanasını çəkəcəm. Həmin həbsxanada da Pol Pot rejiminə aid olan bir həbsxanadır. Orada insanlara necə işgəncə veriblər, onlara necə ağrılı, acılı işgəncələr veriblər, onları da sizə çəkib təqdim edəcəm. Hələlik bu qədər. Sağ olun.